Ya, axırda bax, birini də mənə verir. Görünür ki, sən subaysan. Amma yox, xanım, mən sənə yaraşan deyiləm. Mənim xanım deyiləm. Adım Gülçəhrədir. Yer Yerküre üzerindeki birbirinden güzel Türkçe lehçeleri içinde bize en yakın olanı Azerbaycan Türkçesi. Ancak arada çok şirin farklılıklar var. Mesela haftanın günleri. Bakın Azerbaycan'da salı ve perşembe günleri yok. Ha, bir dakika, bir dakika paniğe kapılmayı anlatayım. Şöyle diyorlar, pazar pazartesi var. Salı yerine çarşamba öncesi anlamına çarşamba akşamı diyorlar. Perşembe yerine de cuma öncesi anlamına cuma akşamı. Yani sırası şöyle, pazar pazartesi, çarşamba akşamı çarşamba. Cuma akşamı, cuma şembe. Azerbaycan televizyonu her akşam şöyle kapanıyor. Davam edətməyəcəyik. Bugünkü yerlişlərimiz sona çatır. İndi isə Azərbaycan televiziyasının sabahı hazırladığı proqram ilə tanış olun. Saat 9-da uşaqlar üçün münsifliqasi filmi. Saat 9:35-də Azərbaycan matchları. İfadə Respublikanın Müdafiə Nazirliyinin nəfəs alətləri orkestri. 9:55-də 215 KL studiyası sizə öz proqramını təqdim edəcək. Fasilədən sonra saat 18-də ekspress informasiya. Saat 18:00-ə qədər yenidən uşaqları ekran qarşısına dəvət edəcək. Əvvəlcə onlara bir multiplikasiya filmi, saat 18:15-də isə tap-tap məcəz veriləşi göstəriləcək. 18:45-də üzü dəri baxan dağlıq veriləşini sizə təqdim edəcək. Saat 19:45-də vələjit tamaşaçılarımızı pəncərəmə ay qonub veriləşinə baxmağa dəvət edəcək. Saat 20:00-də gün xəbərlər proqramı 21.35-də Ramiz Mustafaev, Aslan Aslanov çörəng nəslinin məxt uğurları marifə səslənəcək. Reklam saat 22.50-də. Saat 21-də Türkiyənin Dərədi xəbərlər proqramı efirə gedəcək. 21.35-də 40-cı otaq verilişini sizə təqdim edəcək. Verilişin qonağı Manav Süleymanov saat 22:15-də Tarixi Filmlər Ekranı rubrikasında Sultan Beybars İkisəravəldiy filminin birinci seriyasına baxmağa sizi dəvət edəcək. Həftənən idman icmalı saat 23:30-da və proqramımızın sonunda saat 23:50-də xəbərlər. Bugünkü proqramımız sona çatdı. Sağ olun. Görüşən xeyirə. Unutmayın, Azərbaycan gezimiz önümüzdəki həftə davam edir, ancaq bu həftəlik bu qədər. Sizlər lütfən bana yazmaya, amma hər konu